Deməli, bu videoda mən sizə Almanya'nın Sedos şirkətindən, hansı ki biz hal-hazırda bu şirkətdəyik və bu şirkətin Azərbaycan nümayəndəliyini almışıq. Artıq bizim şirkətimiz olan IAM Office-də biz yalnız Azərbaycan istehsalı olan ofis mebelləri deyil, həmçinin Almanya'nın Sedos şirkətinin ağıllı ofis həllərini təklif edəcək. Mən indi sizə göstərəcəm ki, müasir ofis necə olmalıdır. Bu Sedos'un dünyada patentləşdirilmiş smart ofisidir. Mən bunlardan xahiş eləmişəm ki, mən sizdən video çəkəcəm. Zaten biz bunların know-how'larını Azərbaycanda artıq təklif etməyə başlamışıq. Deməli, mövzu nədən ibarətdir? Mövzu ondan ibarətdir ki, müasir ofis özündə 4C konsepsiyasını əhatə edir. Yəni, sən ofisdə artıq yalnız bir yerdə oturmursan, sənin yerin müasir ofisdə stabil olmalı deyil. Görürsünüz, burada bir neçə işləmə yerləri var. Məsələn, bu divanın mahiyyəti ondan ibarət ki, sən bu divanda oturursan və oturduğun zaman əslində səni heç kim görmür və sən burada oturub mini konferans otağı kimi rahat istirahat eləyə-eləyə işləyirsən. Və yaxud da deyək ki, eyni divanın başqa rəngi və yaxud deyək ki, sən hansısa bir mövzuda çox ciddi bir prezentasiya hazırlamaq istəyirsən, sən yenə də ofisdə bir yerdə fokus olursan, deyək ki, bu ofis otağıdır, ofisdə belə bir dənə yer olur və sən bura fokuslanırsan və prezentasiya və ya hansısa bir işi təcil edirsən. Yəni, müasir ofisdə bu yer mənim yerimdir, anlayışı yoxdur. Artıq ofislər gipkidir və yaxud rus dilində gipki və yaxud ingilisində agile-dir. Bu agile ofis nə deməkdir? Sən elə bir mühitdə işləməlisən ki, sənin ürəyin darıxmasın. Sən bir yerdə işləyəndə həm bu sənin sağlamlığına ziyandır, həm də sənin faydalı iş əmsalın aşağı düşür. Deməli, gedirik sonradan. Bu ümumi ofisdir, mən düşürəm aşağı. Burada çoxlu oturma yerləri var. Məsələn, bu deyək ki, mini konferans otağıdır. Bu divandır, mini konferans otağıdır. Sən burada oturursan, yenə də səni görən yoxdur. Və yaxud bu formada işləyirsən, və yaxud sən deyək ki, mətbəx və yaxud reception-dən götürürsən, yenə oturursan, çalışırsan. Görürsünüz, burada qapalı konferans otaqları var. Məsələn, deyək ki, bax, o konferans otağında kimlərsə işləyir. Burada isə deyək ki, yenə də işçilər var. Və yaxud burada deyək ki, back office dediyimiz ikinci mərtəbədədir. Görürsünüz, çoxlu qapalı konferans otaqları var, çoxlu telefon butqaları, belə deyək də ki, əgər zəng gəlsə, sən təcili gedirsən orada işləməyə. Və yaxud burada yenə də ümumi iş yeridir, hansı ki sən, bu da yenə kiminsə iş yeri deyil. Burada hamı oturub işləyə bilər. Bax, məsəl üçün, hal-hazırda kimsə öz işçisi ilə söhbət edir və yaxud burada başqa bir nümunə otağı buradan keçirik, bir dənə də iş yeri. Yəni, müasir ofisdə bir yer bir işçinin deyil. Müasir ofisdə hərənin öz yeri yox, hərənin müxtəlif işləmə mühitinə görə işləmə yerləri var. Görürsünüz, fərqli oturmadır və müasir ofisdə müzakirəyə, komandayla işləməyə çox vaxt ayrılır. Bu heç də təsadüfi deyil. Çünki insanlar effektivliklərini yalnız komanda şəklində əldə edirlər. Gördüyünüz kimi separatorlardır. Çox fərqli bir reception var və yaxud çox fərqli bir dəhlizi yeri var. Burada paltarlar asılsan. Yenə kiçik müzakirə yerləridir. Görürsünüz, burada müzakirə etmək olar. Fokuslanmış iş yeridir, relax yeri deyək də bura. Oturursan, notebookla nəsə işləyirsən və işlədiyin zaman daha effektiv olur. Müasir ofis, bir mənim yerim buradır anlayışından uzaqdır. Müasir ofisdə sən işə gəlirsən və həmən anda olan, belə deyək də, atmosferinə görə, nastroyeniyə görə işləyirsən. Başqa sözü desək, biz bu konsepsiyanı əslində IAM Office-də artıq tətbiq edirik. Çox sevindirici haldır ki, artıq Azərbaycanda, mən müştərilərimizin istəmirəm adını çəkəm, artıq Azərbaycanda da belə ofislər var. Tezliklə siz onları bizim portfoliomuzda görəcəksiniz və mən düşünürəm ki, müasir ofis heç bir şəkildə belə deyək də, fərdi yanaşma yeri deyil. Burada ən azı bir nəfərin 4 cür işləmə yeri olmalıdır və çox sadə düsturlar var ki, bu düsturlar əsasında biz təyin edə bilirik ki, neçə nəfər işçisi olan şirkətdə neçə nəfər iş yer olmalıdır, bu iş yerlərində ümumi sosial zonalar neçə kvadrat metr olmalıdır və s. Bir sözlə, IAM Office-də olan yenilikləri izləyin. Mənim özümə də bu biznes çox maraqlıdır, çünki Azərbaycan üçün bir fərqlilikdir və mən düşünürəm ki, müasir Azərbaycan biznesində iş yerləri tezliklə tam yeniləcəkdir. Uğurlar.